Benim yoldaşımla 70 yaşında, 7 yaşında nəvəmi bu fövqəladən işçiləri oradan son momentdə ölüm ayağında öz maskalarını çıkarıp veriblər onlara. Onları ölümlə xilas edirlər. Halal olsun bunlara dünya, halal olsun. Belə bir çevik uşaqlar yaradıb. Orada çevik insanlar var. Benim siz hadisə vaxtı buradaydınız. Xeyr, burada yoxdum. Skora aparıb, skor ilə aparıblar, müalicə edib, bir balaca hala gətiriblər. Necə xəbər tutmuşsunuz? Necə xəbər tutmuşsunuz? Mən evə gətirəndə xəbər tutdum. Mən biraz o anda evdəydim, biraz uzaqda. Gətiriblər, onda gördüm ki, halsız gətiriblər evə. Yardım ediblər də, ilkin yardım ediyor, orada gətiriblər. Demək, son momentdə, ölüm momentində sürüb düşürürlər yerə uşaq qucaqlarında. O qoca arvadda tutublar, hərəsi bir qolundan sürüyə düşürdülər. Yəni, mən inana bilmirəm ki, belə bir insanlarla bizim belə bir gençlərimiz, belə bir cavanlarımız var. Vallahi, fəxr eləməlidir, Quran and olsun. Sizin evinizdə yanır yoxsa? Ev cəhənnəmə yansın, ev yansın. Bax, o iki adamı ölüm ayağında son momentdə onları... Bax, o 5-ci mərtəbədə tək qalmışmışlar yersə. Hamı düşmüşdür, heç kim yoxdur. Bunlar tək qalmışlar. Buradan yerdən qışqırırmışlar ki, bir 3-4 dəqiqə fövqəladən uşaqlar gəlir. Biraz da dayanın. Gələn kimi bax, o tüstünün dumanın içində çıxıblar ora, nətər çıxıblar, nətər. Onlar oradan xilas edib, ölümdən xilas edib düşürdülər. Mən ömrüm boyu minnətdaram o nazirliyə. Faysan neçədə başlayıb faysan? Kızım, ben indi bildim.